Azərsu açıq səhmdar cəmiyyəti elsu.az portalını istifadəyə verib. Portal vətəndaşların Azərsu açıq səhmdar cəmiyyətinə müraciətlərini asanlaşdıracaq. Burada vətəndaşların şəxsi kabineti fəaliyyət göstərəcək. Sistemdə elektron bildiriş və Azərsuya şikayətlərin göndərilməsi kimi xidmətlər öz əksini tapacaq. Burada araşdarlar Yəni abonentə lazım olan borcun olmaması haqqında araş, və yaxud onun 12 ay ərzində istifadə etdiyi sərfiyyatla və yaxud ödənişlə bağlı araş, o cümlədən abonent məlumatının verilməsi araşığı, 3 növ araş. Bundan əlavə olaraq texniki şərtə müraciət, su nümunələrinin yoxlanılması, yeni istehlakçının qeydə alınması, sayğac göstəricilərinin təqdim edilməsi, o cümlədən ən başlızəsi isə Cənab prezidentin daimi vurğuladığı ictimai nəzarətin təmin edilməsi məsələsində elektron müraciət. Bu nədir? Artıq hər bir vətəndaş, dediyim kimi vətəndaş və yaxud abonent müraciət etdiyi andan etibarən Azərbaycanın rəhbərliyinə və yaxud hansısa bir struktur bölmələrinə öz müraciətini canlı olaraq izləyə biləcək. Müraciət daxil olur, müraciətin nömrəsini görmüş olacaq, müraciətin son icra tarixini görmüş olacaq, müraciəti icra edəcək şəxsi görmüş olacaq ki, hal-hazırda məktub hansı struktur bölməsindədir və hansı şəxsdədir. Abonentlərin işini bir xeyirə rahatlaşdıracaq olan portal vasitəsilə evdən çıxmadan bir çox əməliyyatları yerinə yetirmək mümkün olacaq. Emil Əhmədov vurğuladı ki, bu yolla vətəndaş məmur münasiyyəti minimuma endiriləcək. Hər kəs müraciəti ilə bağlı işin gedişatını elə onlayn ayn qaydada izləyə biləcək. Burada tək abonent deyil, istənilən bir vətəndaş da portaldan qeydiyyatdan keçə bilər və özünə aid olan və yaxud qohumuna, deyək ki, valideyninə aid olan 5 abonent kodunu da cəlb edə bilər və o abonent kodları üzərindən gedən bütün əməliyyatlara nəzarət edə bilər. Çünki burada vətəndaş dedikdə ilk öncə abonent olmaya bilər. Texniki şərtəmərazət edə bilər, yeni abonent koduna müraciət edə bilər deyə. Yəni bu tək abonentlər üçün deməyək, eyni zamanda vətəndaşlar üçün nəzərdə tutulmuş bir sistemdir. E, portal tam proaktivdir, yəni burada e, elektron xidmətləri müraciətlərlə yanaşı eyni zamanda qəzalarla bağlı müxtəlif bildirişlərin göndərilməsi, o cümlədən e, bildirişlər, başqa sözlə desək, e, abonentlərə təqdim olunan hesab-fakturaların da birbaşa portala gəlməsini təmin edən bir sistemdir. Üstünlükləri ilə bağlı ona deyə bilərəm ki, bu və, xüsusilə abonentlərə nə verəcək, vətəndaşlara nə verəcək? Bu əl çatanlıq, operativlik, səmərəlilik, rahatlıq və bunların üzərində olacaq ən böyük vətəndaş-dövlət ünsiyyətinin, vətəndaş məmur ünsiyyətinin minimuma endirilməsidir. Qeyddəki hələli 8 elektron xidmət portalına daxil edilib. Növbəti ildən portalın mobil versiyası da təqdim ediləcək.